Lazarus proqramlaşdırma mühiti Pascal, daha dəqiq Free Pascal dilinə əsaslanır. Əgər kompüterin iş masasında belə bir simgə varsa, onu qoşa çıqıldatmaq lazımdır. Ekranda gördüyünüz kimi bir neçə pəncərə açılır. Proqramın baş pəncərəsi, Object Inspector, obyekt müfəttişi pəncərəsi, Source Editor pəncərəsi, ilkin kod redaktor deyilir ona, Form 1 pəncərəsi, buradadır, Form 1 pəncərəsi və Mesaj pəncərəsi. Bu pəncərələrin hər birinin o birilərindən asılı olmayaraq ekranda yerini dəyişmək olar. Lazarus sistemin baş pəncərəsi adətən ekranı yuxarı hissəsində yerləşir. Başqa proqramlarda olduğu kimi, baş pəncərə bir neçə hissədən ibarətdir. Başlıq zolağı, menyu zolağı, alətlər zolağı. Başlıq zolağında hazırda açıq olan layihənin adı göstərilir. Project 1. Başlıq zolağının altında menyu zolağı yerləşir. Menyu zolağı hər bir proqramın yaxud sistemin ən mühüm elementidir. Burada sistemin bütün mümkün komandalarını tapmaq olar. Menyu zolağının aşağısında alətlər zolağı yerləşir. Burada tez-tez istifadə olunan komandalar düymələri var. Düymənin adını bilmək üçün sadəcə sıçanın göstəricisini həmin düymənin üzərinə aparmaq lazımdır. Baş pəncərədə bir alətlər zolağı da var. Bu alətlər zolağı komponentlər palitrası adlanır. Burada proqramlaşdırma zamanı lazım olan komponentlər toplanıb. Sıçanın göstəricisini komponentin düyməsinin üzərinə apardıqda həmin komponentin adı açılır. Komponentlər palitrası çoxlu sayda səhifədən ibarətdir. Standart, Additional, Common Controls, Dialogs, List, Data Controls və s. Hər bir səhifənin öz komponentləri var. Obyekt müfəttişi ekranın sol tərəfində yerləşir. Proqramlaşdırma zamanı bu pəncərədən tez-tez istifadə olunur. Proqram obyektləri məhz burada köklənir. Hər hansı obyekti seçdikdə bu pəncərədə onun xassələri görünür və onları dəyişdirmək burada mümkündür. Obyektlərin reaksiya verdiyi hadisələrdə burada seçmək və ya kökləmək olar. Forma gələcək proqramın pəncərəsinin blankıdır. Hər bir proqramın heç olmasa bir pəncərəsi və deməli bir forması olur. Birinci pəncərənin maketi Form 1 adlanır. Əgər proqramda iki pəncərə olacaqsa, onda ikincisinin maketi Form 2 adlanacaq və s. Başlanğıcda Form pəncərəsi boş olur. Ora lazım olan idarə etmə elementlərini əlavə edilir. Form pəncərəsindəki nöqtələrdən ibarət tor obyektləri düzgün və səliqəli yerləşdirməyə imkan verir. Proqram çalışdığı zaman isə həmin tor görünməyəcək. İlkin kod pəncərəsi proqramın kodu yerləşir. Proqram kodunun böyük bir hissəsini Lazarus sistemi özü avtomatik formalaşdırır. Windows əməliyyat sistemində hətta boş proqramda proqramlaşdırma dilinin bir neçə min operatorundan ibarət olur. Messages pəncərədə isə müxtəlif məlumatlar, xəbərlər əks olunur. Proqram zamanı çıxan bəzi xətalar da burada əks olunur.